Xaçmaz rayonunda bir nəfər evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat daxil olub. Çağırış ünvanına cəlb olunan Şimal Regional Mərkəzinin xilas etmə qüvvələri evin giriş qapısını açıb və orada aşkarlanan 1976-cı il təvəllüdlü Hacıyeva Ülkər Vəliyəddin qızının meyitini aidiyyatı üzrə təhvil veriblər. Meyidi tapılan Hacıyeva Ülkər Vəliyəddin qızı rayonun Alıcqışlaq kənd orta məktəbinin direktoru olub. Onun dəm qazından boğularaq dünyasını dəyişdiyi bildirilir.